dostlar, kanalıma hoş geldiniz. Mən Həsən Əsirli. Bu günlər sizlə möhtəşəm bir video ilə bərabər yenə qarşınızdayam dostlar. Bu günləri yepyeni bir möhtəşəm bir oyuna başlayırıq. Bu oyunumuzun adı Minecraft. Bəli, Mustafa necəsən? Yeni oyunumuz olan Minecraft'ı kimlə başlayıram? Mustafa ilə. Bütün oyunlarımı Mustafa ilə başlamışam onsuz. Devam edəcəm də Mustafa ilə başlamağa. İlk oyunumuz Brawl Stars idi da, deyəsə səndən başladığım ilk oyun. Hə. İlk oyunumuz Brawl idi. Adı nə idi oyunun? Hə. İlk oyunumuz Brawl Stars idi. İndi də ikinci oyunumuz olan Fortnite idi ikinci. Üçüncü də nə idi? İndi başlayırıq Minecraft oyunumuza. Minecraft oyunumuza başlayırıq. Çox həyəcanlıyam. Özü də hardcore bölümü çəkirik. Bu videoya neçə like gəlsə mən tək başına hardcore çəkirəm. Mustafa 150 like gəlsə mən tək başına hardcore çəkirəm. Gəl bu tərəflərə. Çox qəşəng bir dünyadır. Və o dəqiqə acıqdı. O dəqiqə acıqdı. Biri Mustafa. O qoyun. O burada madəm var. Gəl götürdüm. Aha düşək bura. Orada dovşanlar var. Oydu burada yekə madəm var. Gəl baxaq bu nədir. Oy, madənə bax Mustafa. Öncə biz burayı kəşf eləyək. Hə, qır. Üç dənə də yaxşı, məndə biri var, dörd dənə olurdu onda. Yataq eləyərik rahat. Amma sən çatmayacaq da yataq. İkisi mənim, ikisi sən. İndi iki dənə daha tapmalıyıq. Burada bir dənə qaralar var. Qaralar bizə lazım deyil. Oy, burada nə iftikəri? De, mən deyirəm harada iftikəri. Oy, da göydən düşdüm. Sən ağac qır, qır ağac. Tək ağac deyə ona, bəlkə dəyməyək. Bəli. Neçə like? 300 like. Gəl burayı ev eləyək, gəl burayı ev eləyək, gəl burayı ev eləyək. Mən burayı ev eləyirəm. Meşə hələ ki dağın içində ev eləyək. Yanımıza da... Sən oranı biraz qazlat elə, mən də biraz buranı qazım. Bu ağacı qırım. Mənə də lazımdır. Odun mənə də lazımdır. Klaviyaturamın səsi sizə çox gələ bilər, amma deyim, belədir də səs çox gəlir. Dəyişdirə bilmirəm, ebi yox, ondan dolayı da istəyirəm, özür istəyirəm. Daş dövrünə keçdirəcə. Oranı düz qaza, evimiz olacaq ora, yaxşı. Yaxşı. Qəşək, mən də özümə biraz şey düzəldim. Bu nə idi, boş-boşuna qoydum. Dörd dənə... Qazma, qəşək. Bir əndə balta bəsdir. Uy, elmas tapmaq istəyirəm ilk bölümdən, amma tapanmarıq. Bax, indi burdan qazaq, çəkil. Bax, burdan 3 dənə qazaq. Sən də qaz, 3 dənə. 1, 2, bir də 3. Hə. Biz çoxdan oynayırıq, özlər. Biz neçəncə, 2013-dən oynayırıq, biz Minecraft. Hələ video çəkməmişəm Minecraft videosu. Həy, maraqlıydı. Amma PlayStation-da video çəkmək olmur axıcı. Olsaydı, qəşən ikimiz video çəkərdi PlayStation-da. Hələ bir dəfə elmas tapmışdıq. Çox maraqlıydı. Yadında elmas zırh eləmişdik ikimizdə. Elmasdan ev düzətmişdik. Neçə saat oynamışdıq gecə gündüz. Gecə gündüz deyəndə ki, səhərdən axşama qədər Minecraft oynayırdıq biz onda. Kameranı cəldim bir dənə. Hə, daş qazma, yaxşı sağ ol. Çox sağ ol. Tez qıracam indi biraz. İnşallah qaza-qaza o tərəfdən çıxmarıq dağın arxasını. Amma çox qazma, ta qazma, bir qat bəsdir. Ta bəsdir, mən çox qazdım. Rahat olsun bizim üçün. Evimizin yanında da bir dənə tar da eləyərik, amma su yoxdur, deyə bir su gətirərik, elə eləyərik.
Onun için de bize vedre lazımdı. Kova. Buranın için gaz diye. Sen kazdın buranı. Onu yakin divar taşıymış. Peki, bu ne taşıydı? Bunu da kazan. O nedir? Hə, elə bildim şey tapdım. Hə, uyda, axşam olur öcə. Götür birin, mən də birin götürürüm, mən də lazımdır. Qoy birin, aa, ölə bilərik, bunları hamısını götür, at evin içinə. Diga, üst-üstə qoyaq, gətir, üst-üstə qoyaq. Birin də mənə ver, birin də mənə ver. İndi... Çəkik. Səni vurmaq istəmədim, bunu qırırdım. Götür, gir içəri, bura qapı elə tez, sən qapı elə odunun yoxdusu verim. Var. 9 dənə adamı sadəcə. Hə, ev yox, elə, tez qoy 2 dənə. Elədi. At mənə, at mənə tez. At mənə tez, at mənə. Yaxşı, tez aç qapını mənə. Hə, sağ ol. Qəşəkdir, buraları qapı qoyalım. Bəli dostlar, oyunumuza davam edirik. Mustafa ilə indi gəldi. Mən qapıları qoydum ora, Mustafa. Hə, yaxşı, mən bir dənə yemək yiyim, acam çünki. Neçə dənə unum var? Yun, yəni. Məndə də 2 dənə, yatıq edə bilirik. Mən odun ver, odun ver mənə. Çıxma çölə. Gəl, hara gedirsən? Öləsən, Mustafa, öləsən, Mustafa. Mustafa, tez ol, sən qaç, yat orada. Sən yat orada, onda. Yat sən. Amma sən, odunları sənə verdim, damısın. Neyin imidir, mənim odum yoxdur. Odunum yoxdur. Sənə verdim, damısın. Odun bilmirəm, arada var. Baxın, yaxında yoxdur. Hər yer boşdur. Odun yoxdur. Sən krafat, yəni yataq götür, 2 dən gəl. Ya da bir dən gəl. Ya da bir dən götür, gəl. Bir dən yataq götür, gəl. Tez qaça qaça gəl, neçə can, çox canın az qalıb. Yaxşı gəlmə. Neyiniyə bilmirəm, mən neyiniyim bəs, ağac zat yoxdur, heç bu tərəflərdə də. Var əslində, sənin tərəf olan yerdə var, gəlin məndə. Amma mən ölə bilərəm, mən qaça bilməyəcəm onlardan, ölə biləcəm, öləcəm 100%. Neyiniyə indi? Ölmə! Tez qaç! Açmışam qapını, tez açmışam qapını. Zombilər gəlir də. Sən şeyə qaç, köyə qaç, köyə qaç. Sən yatıb, mən səhər olsun qapının ağzında, bir sən nə qədər zombi var. Gəlmə, Mustafa. Mustafa, gəlmə. Gəlsən, çıxmışam evdən, qaçıram. Gəldim, amma skeletlər var da, öldüm mən. Niyə? Şey, evin içindəyəm, qırıram, yeri qırıram. Mustafa... Gözdə. Kömək düşünürəm. Eləyəm səncə yataq.
Sen yat. Sen yat Mustafa. Yattığın ben de yatıram indi gözde. Sen yat, geçen ben de yatım. Olmur yatmak. Canavarlar var. Ha yattım sen de yat. Bel dostlar. Yattık Mustafa sen de yattın. Ha seher oldu sonunda. Götürək her şeyimizi. Gedək. Sen hansı evdəsən? Hansı evdə olduğumu gördüm. Creeper var. Yataq. Yatağı götürdün. Başka işləm yoxdur. Bir de çörək var. Ha yesən. Qoy da olsun, qoy da olsun. İndi gedə öz evimizə yaxşı. Uy. Qəşəng qaçdıq, ölürdü ya. Uuu, dəri set. Dəri set tapdım. Mustafa, dəri set tapdım. Qəşə, mən dəri pantolon tapdım. Bu evdə sandıq olan yer olmalı idi. Göldürək ikimiz. Vur sen de. Vur kömele. Vur da. Ölmür. Şu, yes dəmirimiz oldu. Gel. Burada koyun var yine. Burada şey, inek var. İnekleri de öldür. İnəklər, inəyi də get öldür. Al sənə yemək. Bizim evimizə gedək, gedək öz evimizə. Sandıq var. 3 dənə dəmir. Gedək evə, evə gedək, gəl. Bizim evimiz o tərəfdə idi. Hardadır? Hə, göşək. Qırmamısın. Bunlardan çörə eləyib özüm. Gedək öz evimizə ən birinci. Yaxşı, gedək öz evimizə. Bizim evimiz o tərəfdə idi, bilmirsən? Mən çörə eləyərəm. Burada bal qabaq da var. Əşi. Mən evə gedirəm. Gəl bizim evimizə gedək öz evimizə. Ha, yaxşı. Oy, altda da köy varmış. Kömür tapdım. Usul, kömür tapdım. 3 dənə. Yox, biraz daha varmış. Hələ ki, birinci bölüm üçün qəşəng gedirik. Neçə dənə? Qəşəng. Dəmir tapdım! Hə. İlk bölüm. Diqqətlə oynamalıyam. Əlim sürüşməməlidir. Bu dəmirdir. Bu zombi var oradasa. Bir dənə dəmir. Bir dənə dəmir nədir? Nəysə, bizim evimiz haradaydı? Evimizə getməli. Bizim evimiz o tərəfdədir, yadıva sal. Şəkər kamışı tapdım. Qəşək. Alıram bundan kağız eləyə biləri, kitablıq eləyə biləri. İki dənə sandıq var idi. Ha.
Ev yox, gəl. Gəl, getdik. Bizim evimizə getməliyik. Qəşən. Qır hamısın, gəl, mən evə gedirəm, sən də gəl, yaxşı. Yolda da inək zat var, hamısını kəsək. Əslində, biz bunları, indi biz özümüzə şey eləməyəcəyik, ferma. Öldürdüm, gəl, sən də. Bir dənə də vursam, ölürsən. Ölmədi. Hə, iki, üç dəfə öldü. Uy, rəqə. İki dəfə öldürlər. İnə öldürəm ancaq. Bizim evimiz sağ tərəfdə idi, yadımdan çıxdı. Hələ madənə girmədi, ikimiz birlikdə girərik. Hə. Əşi, gəl, orada iş nə yoxdur. Mən içəriyə də baxdım, iş nə yoxdur. Bizim yerimiz anıyı, evimiz. Evimizi nətər tapasın? Aferin deyəcəm. Yox, bu, sən harada idi? O tərəfdə idi, deyəsən. Yoxsa bir dənə ağac var idi. Uy, burada böyük bir dənə boşluq var. Düşək ora. Seyfi tapdın. Evi tapam. Yaxşı. Bizə şey lazımdı, evimiz lazımdı. Hər şeyimiz oradaydı. Nəsəsə, iki dənə şeyimiz vardı. Amma yenə də lazımdı da biz evə getməliyik. Evimizi itirməliyik. Nəyə? Həqiqətən? Nə oldu? Ev bitirdiyi, ilk bölümdən ev bitirdiyi. Fikirdiyisə tapıram. Tapdım mən evi. Hə, de, qapılar. Baxım, canım, bizimdir. Hə, bizim evdir, tapdım mən, gəl. Koordinatını verim. 191, axırıncı 191-dir. Qəşən, mən yatağıma qoyum. Birinci də mənfi 66. Düz köyün böyründədir, də, gəl də, oradadır. Uy, dəmirləri qızdıraq burada, qəşəkcə. Nuş-nuş eləyək. Nətər eləyirdi ya, biz? Hə, 9 sənə bunları hamısını götürək. Uy. Qəşəm, belə idi, törək. Hə, yaxşı. Götürək. Yaxşı. Qəşək. Bir dəqiqə bundan. Qırma. Hara getdi? Məndə var yataq. Yataq deyirəm, yum var məndə. Bu, 4 dənə. Odun yoxdur. Gözləmə, bir çörək eləyirəm burada. Sağ ol. Bir dəqiqə mən burada çörəyimizi eləyək. Mən çörək pişirəm. Və 37 dənə çörəyim oldu. Qəşən. Oy, biz onda ac qalmadıq. Hə, deyə yatağım buradadır. Sən. Burada ət pişirirsən, mən ikisini götürdüm ətin, yaxşı. Yiyirəm, canım yoxdur. Hə, uyudu, tam da olur deyə bir dəfəyə. Bir dəfə, bir dəqiqə görək. Görəm bunlarla qrafadı rəhləndirmək olur. Mənim 4 dənə dəmirim var. Yaxşı, eləyərəm.
tövbe elədim. Olmur yatmaq. Kova. Attım. Arxanda. Götürdün? Hə. Tarlanı gəməsən görsədim. Hamısı yağışdı da. Ba. Bura. Tam bura. Biraz böyüyelim. Burada bizim heyvanlar yerimiz olacaq. Çiftliyimiz. Yaxşı. Tarlanı elə. Tarlanı eləmək çox sürer. Hə, tarlanı eləyək, videonu bağlayaq. Baxaq. Sən bir dəndə qapın var idi. Hə, lazım deyil, lazım deyil, istəmirəm. A, bir dəqiqə. Yaxşı. Dostlar, videomuz çox maraqlı gedir məncə. İnşallah. De, bura sandıq qoydum. İnşallah bu videonu bəyənərsiniz, çox like atarsın. A, yağış da dayandı. Neyse. Daş var, daş. Hadi, dur, bu boyda daş qazmışam. Birə gələk, tak, tak, belə. Bu eləyirəm ki, ya itirməyək çox yerimizi, yoxsa içəridə qalır. Mustafa necədir? Var idi, hə. De, köydə doluydu da, soy, köyə get də. Bu yanımızda yekə ağac var, mən onu qırıram. De, mən düz köyün böyründəyəm. Su tap, sən gəl, ağacı qıraq. Çox maraqlı gedir. Hardcore ilk dəfə deyə bu qədər uzun oynayıram. Həmişə tez ölərdim. Daha çox Minecraft videosu istəyirsə, çoxlu like atmağı və yorumlar açıqdırsa yorumlarda da bildirməyi unutmayın. Mən buranı da belə eləyəcəm. Baxın, qəşanıdır. Bir dənə də kürək eləyək. Kürək lazımdır. Monitor eləyirdik. Belə eləyirdik deyəsə. Belə idi, bir dənə də dəmirdən deyə bilərik, amma daşdan eləyək. Nəysə, daşdan. Gəl. Mən də koordinatını da bilirəm. Evincə koordinatını alaq burada. Videoda düşsün. 204. Videoda düşsün. Çünki birdən lazım olanda videoya baxarıq. Oradan bilərik. Nə tərdir evimizin yolu? Gör, neyin ədim var? Qoy, bir qat daha eləyəcəm. Biz özümüzə çiftlik deməliyik, yəni heyvanlar da gətirməliyik. Çoxlu. Ondan sonra ora qırxma, bura qoyun. Qayıt, gəl. Harada? Hə? Oy, suyu haradan tapdın? Qəşən. Hə, bilirəm. De, ortaya da elə biraz. Ortaya da qoy biraz. Hə, qəşən oldu indi. Mənə çapanı ver, mən buraları şey eləyim. Sən su qoy, mən də çapanı ver mənə. Yaxşı. Onda toxumları mən əkərəm. Yaxşı, ək, məndə də var biraz. Bu tərəfi də elə. Bu tərəfi də elə, Mustafa. Elə. Və əkdim mən, əkə bildiyim qədər. Tarla oldu. Ora qədər su gələcək ki. Məndə 2 dənə qaldı. O tərəfi də elə, buranı da elə.
Bu yerləri qırırıq, oradan toxum çıxırıq. Görsə buranı da eləyək. Məndə qutardı. Sən harada tapmışsan, səndə çox var idi. Ha. O, ta çıxmır, deyəsən. Yerdə, bizim evimizin tərəfini təmizləyim, burada onlardayım. Bu heç olmasa birini ver. Ha, biri çıxdı. İki dənə. Üç. Çatacaq üç dənə. Niyə elədin? Hə, tarla devamını elə. Qəşən. De, buranı da qırda. Suyu, hə, mən elə bildim şey edirsən bunu. Mən elə bildim sən bunu da edirsən, bunu da götürürsən özürlə. Bununla olmur, bunun üstünə qoymaq olmur. Olmur bunun üstünə qoymaq. Deyə bu belə, belə elə olmuş. Ta yoxdur məndə, qoy biraz da buraları təmizləyim. Oy, gələn bölümlərdə madən zat olacaq. Maraqlı olacaq. Madən. İkinci bölüm madən eləyən məri. İkinci bölümdə evimizi biraz düzəldərik, sonra çiftliyi zat eləyək. İkinci bölümdə madənə geçir o dəqiqə. Alə madən. Məndə 9 dənə var. 11 dənə oldu. Bəsdir bu qədər bura. Ayda biraz daha qaldı. Qoy gəm gətirin biraz da. Nə? Yaxşı, mən də biraz hazır belə götürüm. Biraz toyuq zat gətirəri lazım olar bəlkə. Və bunu demişkən, tarlamızda belə oldu dostlar. Evimizin yaxınlığında burada biraz heyvanlar gətirəri. Hə. Bu da çox qəşə oldu ye. Gələn bölümdə də biraz daha böyüdərik bu tarlanı, yaxşı? Deyəm, gələn bölümdə də buradan biraz daha eləyərik, bir dənə də eləyərik. Çox maraqlı olacaq. Gələn bölümdə ki, qoyun zat, belə özümüzə evcil hayvanlar eləyərik. Evə hələ baxam. Mən biraz şeyim var da yəqin. Atanatik kömürüm. Hə, bu içində damısı. Qəşə. Bunu bir dənə qoyaq, bunu da bir dənə, 4 dənə bəsdir. Biri Mustafanın tərəfinə, biri mənim tərəfinə, ikisi də... Mustafa, gəl bax, evimizin içinə gir, yaxşı bax. Mən də onda yerdən biraz şeylər toplayım, kılıcdan niyə toplayıram, əlim var da. Biraz... Sonra bəyəndin videonu. Nətər? Dostlar, siz də like atın. Amma çox maraqlıdır. Dəyər video. Oy da pisiz nə qədər şey topladım. Onsuz da tarla çoxalandan sonra bunda bizə sınırsız olacaq. 17 dənə də, amma 2 stek, 3 stek ola bilər, 64-dür. Niyə 64 deyiliblər, niyə 100 deyil əminlər? Hə? 20 dənə toxumum var. Nətər devin içində bax, biri sənə tərəfdədir, 20 dənə. Sandıq da envaterimizi zadımızı üzəldərik. Gəl çölə, çölə gəl. O, mənim dəri zırhım var. Yadımdan çıxıb e. Mənim paltarım Steve-dir. Əgər bir dənə də köy tapsaydıq, orada da qoləm öldürərdik, onda daha çox dəmirimiz olardı. Gəl çələ, gəl.
dun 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 dun. Yaxşı. Gəl bir dənə tez, gəl bir dənə tez. Videonu bitirək. Şey, video özünə dayanacaq birazdan. Tez ol. Tam qapatma, tam qapatma. Yaxşı. Hə, onu qoy, yunu qoyasan. Ayrı bir dənə yunum var. Sən qapatma. Hə. Çıxmaq olmur, bura tullanmaq olmur. Bura tullanmaq olmur. Buraya ancaq gəl yun qoyaq. Sonra biraz da çox qəşəng oldu, çox qəşəng görsəndi. Günəş də batırıcı. Hə, bura bir dənə qapı qoy. Qəşəng. Gəl indi evə. Yataq bir dənə. Yox, o hamısını ora xərclədim. De bunları qoymuşam. Ora. Ha, yaxşı. Səhər olsun qoyub nə. Var. Niyə? Tez elə çıx, sonra çıx çölə yaxşı. Bir dənə sən verdim axı, bu qədər nətər elədin. Gəl indi, gəl bura. F5-i basaq. Bir dəqiqə. F5. Bəli dostlar, videomuz bu qədər. Sağ olun, salamat qalın. Gələn videolarda görüşərik. Bu bölüm maraqlı oldu. Gördünüz nə qədər şeylər elədi. Burada bir yekə bir tarlamız elədi. Bunu daha böyüdədi, daha da böyüdədi. Evimiz belə oldu. İçində siz bir dəfə göstərim. İçi baxın belə. Bunu da daha çox düzəldəcəyi. Sən qapıları bağla. Yolumuz belə, o tərəfdə köyümüz var. Bu Minecraft videosu çox bölüm olacaq inşallah. Sizdən videoya like atmağı, kanalıma da abunə olmağı yaddan çıxartmayın. Mustafanın da kanalına abunə olun. Sağ olun, salamat qalın. Gələn videolarda görüşərik. Sağ olun.